Mayın 3-də Kids Studio uşaq bağçasında İspan günləri keçirilib. Tədbirdə azərbaycanlılarla yanaşı ingilis, amerikan, afrikan uşaqları da iştirak ediblər. Tərbiyəçi Firuzə Tağıyeva bildirib ki, bağçada hər ay müxtəlif ölkə mədəniyyətləri nümayiş olunur. Bizdə ənənəvi olaraq hər il, hər ay dünya xalqlarının hər ölkənin bir günü kimi keçiririk və uşaqlarımız xüsusi istedadlı uşaqlar olduğu üçün, baxmayaraq onlar 2-3 yaşlı uşaqlardır, amma biz onlarla yəni dünya xalqlarının rəqsləri, mədəniyyəti, mətbəxi və s. səyahət kimi təşkil edirik. Təqdimat İspaniya mədəniyyəti görkəmli şəxsləri haqqında slaydla başlayıb. Tədbirin davamında isə uşaqlar qonaqlarla birlikdə İspan bayraqlarını hazırlayıblar. Sonra uşaqların ifasında İspan rəqsi nümayiş olunub. Tədbirdə iştirak edən İspaniyalı qonaq uşaqların rəqsini bəyəndiyini bildirib. Tədbir xoşuma gəldi. İspaniya mədəniyyəti, yeməkləri və şəhərləri haqqında məlumat verdiniz. Balaca olmalarına baxmayaraq İspan rəqsini gözəl oynadılar. Dəvətinizə görə təşəkkür edirəm. Tədbirin sonunda isə xatirə şəkli çəkilib.